Ermənilər yeni nəsli Azərbaycan xalqına qarşı, Türk xalqına qarşı düşmənçiliklə bəsləyir. Bu isə özlüyündə İslamofobiyanı, Türkiyafobiyanı formalaşdırır. Azərbaycan isə öz timsalında heç bir fobiyanın olmadığını, ədaləti haqqı bərpa etdiyini, beynəlxalq hüququn tələblərini yerinə gətirdiyini, öz ərazi bütövlüyünü bərpa etdiyini göstərib. Bugün isə ölkəmiz kommunikasiyaların açılmasında maraqlıdır və bu nəinki Azərbaycanın və Ermənistanın o cümlədən regionun inkişafına xidmət edəcək. Ancaq çox təəssüflər ki, Ermənistanda nə hakimiyyət iyerarxiyası, nə də müxalifət buna hazırdır. Hazır ki, vəziyyətdə Ermənistandakı dövlətin davranışlarını, əgər belə demək mümkündürsə və ictimai davranışları çox maraqlı bir sosial düsturla prezident izah etdi. Dedi ki, baş nazir sakitdir. Xarici Naziri agresivdir, müxalifət paralizi vəziyyətdədir və nəhayət ictimai gündəm bu kontekstdə nədən ibarətdir? Türkiyə fobiyadan, Azərbaycana fobiyadan ibarətdir. Yəni bugün Ermənistanın ictimai rəyində olan gündəm əməkdaşlıq deyil, inkişaf deyil. Azərbaycana qarşı nifrətdir, İslam'a qarşı nifrətdir, Türkiyə qarşı nifrətdir. Bax, belə olan halda əlbəttə ki, çox çətin olacaqdır. Ona görə Azərbaycan bir daha bəyan etdi ki, əgər Ermənistan da bu reallığı qəbul edərsə, Azərbaycan regionda hər cür əməkdaşlığa açıqdır. Prezident İlham Əliyev çıxışı zamanı gənclərin milli yaddaşına da müraciət edib. Zəngəzurun, İrəvanın qədim Azərbaycan torpaqları olduğunu bir daha həm onların, həm də bütün dünyanın diqqətinə çatdırıb. O 101 il əvvəl Zəngəzurun Ermənistana verildiyini, Göyçə gölünün adının dəyişdirilərək Sevan adlandırıldığını bildirib. Prezident qədim Azərbaycan torpaqlarına qayıdacağımızı da vurğulayıb. Mən demişəm, bəli, biz ora qayıdacağıq. Mən deməmişəm ki, biz ora tankla qayıdacağıq. Mən demişəm, biz qayıdacağıq. Bu deməkdir ki, niyə də yox. Əgər biz Zəngəzur dəhlizinə qayıdırıqsa, əgər biz bu yolu istifadə ediriksə, niyə də biz İrəvana qayıtmayaq? Zaman gələcək, biz bunu edəcəyik. Mən mövqeyimi təqdim edirəm, deyə prezident bildirib. Gənclər bilmədilər ki, Zəngəzur bizim tarix torpaqlarımızdır. Və belədirsə onda bizim ora getməyə haqqımız var. Azərbaycan prezidenti dedi ki, mənim əcdadlarım da daxil olmaqla İrəvanda yaşayıblar. Bu doğrudan da belədir. Yəni bu canlı yaddaşda yaşayan tarixdir. Yəni çox uzun keçmiş tarix deyil. Amma məsələ ondadır ki, fikrini izah edən zaman prezident bildirdi ki, biz heç də demirik ki, tankçı deyən kimi tanklarla gedəcəyik. Çünki bizim heç bir qonşu ölkənin torpaqlarında gözümüz yoxdur. Əgər ermənilər bugün bir vilayətlər rayonlarından digərinə gedən zaman Azərbaycanın ərazisindən keçib gedirlərsə, biz niyə Zəngəzura getməyək, biz niyə İrəvana getməyək? Ona görə də mən düşünürəm ki, bu çağırış mühüm bir çağırış idi. Amma eyni zamanda mən düşünürəm ki, bu çağırış bizim üçün tamamilə fərqli bir ayrıcalıq təşkil edirdi. Yəni, gənc nəslin, milli yaddaşımızın düzgün əsaslarda, obyektiv əsaslarda formalaşması üçün bu mühüm bir faktordur ki, biz bilək ki, o torpaqlar vaxtilə bizim olubdur. Qeyd edək ki, Prezident İlham Əliyev AD Universitetində keçirilən Cənubi Qafqaza yeni baxış, münaqişədən sonra İnkişaf və Əməkdaşlıq adlı beynəlxalq konfransda iştirak edib. Dünyanın tanınmış beyin mərkəzlərinin ekspertlərinin suallarını cavablandırıb. Prezident 3 saat ərzində dünyanın diqqətinə regiondakı reallıqları çatdıraraq, Ermənistana və beynəlxalq aktorlara mühüm ismarıcılar ünvanlayıb.